Əziz izləyicilər, bilirik ki, hamı ilk dəfə aşkarlananda hepatit B-nı, C-nı çox böyük qorxu ilə qarşılayır. Hələ-hələ bu virus uşaqlar arasında, uşaqlarda tapılarsa, aşkarlanarsa da analar, valideynlər çox qorxurlar, çox narahat olurlar. Bugün bildirmək istəyirəm ki, əziz valideynlər, narahat olmayın. Könül istər ki, uşaqlarda hepatit virusları olmasın. Lakin çox təəssüflər olsun ki, son zamanlarda 4 yaşında, 5 yaşında, 6 yaşında, 10 yaşında pasientlərim olub. Bildirmək istəyirəm ki, artıq 3 yaşından hepatit C-ni çox uğurla müalicə edirik. Hepatit B-də də, əgər ehtiyac varsa da, verə biləcəyimiz müalicə var. Əgər hamilə ana hepatit B-dirsə də, mütləq uşaq doğulan kimi hepatit B əleyhinə immunoglobulin almalıdır ilk 24 saatdə və hepatit B peyvəndinin ilk dozunu almalıdır. Ümumiyyətlə, valideyn hepatit oldu olmadı. Hər kəs övladını hepatit B əleyhinə peyvənd elətdirsin. Yaşından aslı olmayaraq hamı peyvənd olmalıdır. Bu bizi hepatit B-dən və çox qorxduğumuz D-dən də qoruyur. Hepatit C-nin isə bugün uğurla müalicəsi var ki, 3 yaşından edə bilirik.